Gözümün iki deliğine tecavüz eden asimmetrik portret. Ya ya. Müntezem ayıqlığı reddediş. Usmaq, unitaz, usmaq, unitaz. Usta, bu libas mənə dar gəlir. Ol hissiyatsız daş, hissiyatsız daş. İstibalış tap gecələr, rem yuxularından daha da mistik hazırlaş. Çalış savaş. Bu qələmin cildində qonduğu nərmi hita adaptasiya, mental kamuflaj. Nə verir baş? Ya, ya. Gündən günə içindəki saf qaqaşa başqalaş. Nə verir baş? Heç bir fikrim yoxdur. Bilmirəm, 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 bilmirəm. Fərqi yox günlüyü ya həftəliyi. Zaten sikinirsən üçün olmur travmatik uşaqların xatirə dəftəri. Tam bir fahişə rutini. Məncə bura nisbətdə cəhənnəm səssiz. Hostel otağı da 10 metrəliyi. Mənim lüğətimdə sevgi sözü nifrətlə qafiyəliyi. Mənim dünyamda iştahsızlıq hüküm sürür. Heç kəs kökəli betdir. Mənlə yarışmadan öncə bil bu riskliyi. Cüneyt Fahim sözünün linguistik kökəni reddir. Check this.